Gənc yaşda saçlarımız niyə ağarır? Saçlarınızın vaxtından əvvəl ağarmasının səbəbi bədəninizdə çatışmayan vitaminlərdir. Saçların ağarması qocalığın ilk əlaməti sayılsa da, gənc yaşda ağ saçlarla rastlaşa bilərsiniz. Genetik pozuntular, xroniki stres, kimyəvi maddələrə məruz qalma, iqlim şəraiti və melanin istehlakında disbalans da saçların vaxtından əvvəl ağarmasının səbəbləri hesab edilir. Saçın rəngi saç folikullarında olan melanin adlı pigmentlər tərəfindən müəyyən edilir. Yaşlandıqca bədəndə melanin istehsalı azalır və bu saçın ağarmasına səbəb olur. Ailənizdə erkən yaşlarda saçların ağarması problemi varsa, bu sizdə də təkrarlana bilər. Vitamin çatışmazlığı, düzgün qidalanmamaq, zərərli vərdişlər kimi bir çox faktorlar da saçların ağarmasına səbəb ola bilər. Bu səbəbdən saç üçün lazım olan vitaminlərin orqanizmə qəbulu çox vacibdir. B5, B12, dəmir, yod və C vitamini ilə zəngin pəhriz saçların ağarmasını gecikdirə bilər. Gənc yaşda saçlarının ağarmasını dayandırmaq üçün tərkibində bu vitaminlər olan qidalar qəbul etməkdə saçlarınızın təbii rəngini uzun müddət qoruyacaq.